Bakı şəhərinin Xəzər rayonunda 5 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində ümumi sahəsi 38 m2 olan 1 otaqlı mənzildə bir ədəd yataq dəstiyi yanıb. Bu barədə FFN məlumat yayıb. Bildirilib ki, yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin məyiti yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyətə üzrə təhvil verilib. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır.